Salam. Uzar rayon mərkəzləşmiş kitabxana sisteminin 23 sayılı filial Türkəci kənd kitabxanasının müdürü Dost Məmmədova Günay. Bugün mən sizə Azərbaycan mədəniyyət tarixinə görkəmli marif xadimi, müəllim, yazıcı, metodist və bir sıra lüğətlər, dərsliklər və islahatlar müəllifi kimi daxil olan Sultan Məcid Qənizadə haqqında danışmaq istəyirəm. Sultan Məcid Hacı Murtuzəlioğlu Qənizadə 1866-cı ilin aprel ayında Şamaxı şəhərində tacir ailəsində anadan olmuşdur. Sultan Məcid Qənizadənin 3-cü və ya 4-cü babası Ağa Məsih Şirvani Şamaxının tanınmış şairlərindən olmuşdur. Sultan Məcidin atası şəhərin ziyalı tacirlərindən olmuşdur. Kiçik yaşlarında yazıb oxumağı atasından öyrənən Sultan Məcid əvvəlcə məhəllə məktəbinə davam etmiş, sonra isə 3 il Seyid Əzim Şirvaninin üsulu cədid məktəbində oxuyub Azərbaycan, Fars və Rus dillərini öyrənmişdir. Sonra o şəhərin Rus məktəbinə davam edib və məktəbi də müvəffəqiyyətlə bitirmiş, 1883-cü ildə Tiflisdəki Aleksandrovski müəllimlərin üstünə daxil olmuşdur. Aleksandrovski institutunun Qənizadənin bir yazıcı, marif xadimi kimi yetişməsində mühüm rol oynamışdır. Çar Marif Nazirliyinin 1887-ci ildə verdiyi sərəncama görə İslam dininə mənsub olan şəxslərə şəhər məktəblərində dərs demək qadağan edilmişdi. Odur ki, Qənizadə, eləcə də onun həm yerlisi və gələcək silahdaşı Həbib bəy Məhmud bəyov həmin il institutu bitirdikdə şəhər məktəblərinə deyil, kənd məktəblərinə təyin edirlər. Lakin onlar bu ədalətsizliklə barışmayıb Bakıya gəldilər və 1887-ci ildə öz şəxsi təşəbbüsləri ilə Bakıda Rus-Azərbaycan Məktəbi adlı yeni tipli ibtidai məktəbin binasını qoyublar ki, bu da Azərbaycan marif tarixində yeni dövrün başlanğıcı olmuşdur. Sultan Məcid Qənizadə əbədi yaradıcılığa Bakıda müəllimlik etdiyi 90-cı illərdə başlamışdır. 90-cı illərdə Sultan Məcid Qənizadə Azərbaycan teatrının inkişafı sahəsində də az əmək sərf etməmişdir. Nərman Nərmanov və Həbib bəy Məhmud bəyovla birlikdə həmin illərdə o Azərbaycan teatr truppasının fəaliyyətinə istiqamət vermiş, səhnəyə yeni həvəskarlar cəlb etmişdir. Məsələn, Azərbaycan teatrının böyük ustası Hüseyn Ərəblinski səhnəyə Qənizadənin təşviqi ilə gəlmişdir. Ərəblinski 1898-ci ildə Qənizadənin rejissorluğu ilə Sərgürəşdi Vəziri Xani Lənkəran komediyasını tamaşasında ilk dəfə səhnədə çıxış edib Mehter Kərim rolunu oynamışdır. Rus dramaturgiyasını ilk dəfə səhnəmizə gətirmək şərəfi də Sultan Məcid Qənizadəyə müəssər olmuşdur. 1894-cü ildə Tolstoyun Əvvəlinci şərabçı piyesini tərcümə edib, həmin ilin may ayında Bakıda tamaşaya qoyulmuşdur ki, bu da Azərbaycan səhnəsi tarixinə Rus dramaturgiyasının ilk tamaşaçı kimi daxil olmuşdur. Sultan Məcid Qənizadə 1905-ci ildən 1908-ci ilədək Gürcüstan Qori şəhərində yerləşən Zaqafqaziya müəllimlər seminariyasında Azərbaycan şöbəsinin müfəttişi vəzifəsində işləmişdir. 1908-ci ildə Qənizadə Qorin seminariyasındakı işindən Bakı Quberniya və Dağıstan vilayəti xalq məktəblərinin 2-ci rayonu müfəttişi vəzifəsinə köçürüldü və 1917-ci ilə kimi bu vəzifədə çalışmışdır. Arxiv materialları ilə ilk tanışlıq göstərir ki, Qənizadə müfəttiş təyin olunduqdan sonra onun əhatə etdiyi rayonun məktəblərində dərs keyfiyyətli, xüsusilə nizam-intizam xeyri yaxşılaşmışdır. Qocaman müəllimlər Qənizadəni xatırlarkən onun haqqında bütün varlığı ilə məktəbə bağlı olan fədakar bir müəllim kimi, yorulmaq bilməyən istedadlı bir marif xadimi kimi danışırlar. Sovet hakimiyyəti illərində Qənizadə Respublikanın Xalq Marif Komissarlığının müfəttişi, Azərbaycan Tədqiq və Tətəbbü Cəmiyyətinin məsul katibi, Azərbaycan Elmi Tədqiq İnstitutu yanında Lüğət Komissiyasının üzvü vəzifəsində çalışaraq yeni quruluşun mədəni tədbirlərinin müvəffəqiyyətlə həyata keçirilməsinə bütün qüvvə və bacarığı ilə kömək etmişdir. Lakin bu illərdə də müəllimlikdən ayrılmayıb. Pedagoji məktəblərdə dərs demiş, çoxillik zəngin pedagoji təcrübəsini gənc müəllim kadrlarına həvəslə öyrətmişdir. Bunlarla yanaşı, o Sovet dövründə bəzi əsərləri yenidən işləyib çapa vermiş, Ərəblinski və Sabirin haqqında maraqlı xatirələr yazıb nəşr etmişdir. Sultan Məcid Qənizadə 1937-ci ildə 72 yaşında ikən repressiya qurbanı olmuşdur.